Erməni Nazənin Saliyeva, Lotuqli ləqəbi ilə tanınan mərhum qanuni oğru Nadir Səlifovla bağlı paylaşım edib. Sənətçi ona ürəklərdə qaldın adlı mahnısını həsr etdiyini bildirib. Mahnıdan bir hissə yayımlayan Nazənin, hər zaman qəlblərdə yaşayacaqsan. Dəyərli qardaş, Allah hamımıza, sevənlərinə, əzizlərinə səbir versin. Bu mahnını rəhmətlik Quli qardaşımızın, bacısı Leyla xanımın adından ona ittihaf olunub. Sözlərini yazıb, ifaçı daha sonra paylaşımını silib. Qeyd edək ki, Lotuqli ləqəbli Nadir Səlifov 2020-ci il avqustun 20-sində Türkiyənin Antalya şəhərində otellərin birində güllələnib. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.